Kamilə Məmmədova. Türkiyədə magistr pilləsində təhsil almaqdayam. İndeksin təşkil etdiyim, təşkilatçılığını etdiyi Avropa Parlamentində 3 aylıq təcrübə proqramında iştirak eləmişəm. Avropa Parlamentində staja gedəcəyim ağlımın ucundan keçməzdi. Yəni bunu da təsadüfən sosial şəbəkədə gördüm əslində. Çünki köhnə adıyla desək, Azadəri tanımırdım yeni adıyla. İndeksi mən əvvəlcə tanımırdım, hansı fəaliyyətlər edin, görmürdüm. Avropa Parlamentinə də sadəcə Avrozon ölkələrinin insanları, vətəndaşları getdiyi üçün biraz mənim üçün qəribə gəlmişdi. Açığı seçiləcəyimi heç yürə inanmırdım. Nə etirəcəkdim ki, başvuru eləyim dedim, müraciət eləyim dedim. Müraciət şərtlərində belə bir yerlər var idi ki, beynəlxalq münasibətlərdə oxumalıdır. Xarici dillərdən ən azı birini sərbəst danışmalıdır öz ana dili kimi. Bunlardan məndə var idi, ingiliscə bilirdim. Yəni, ana dilim kimi olmasa da akademik səviyyədə ingiliscə danışacağımı bilirdim. Bir bənd var idi ki, o mənim üçün çətin idi. Beynəlxalq münasibətlər oxuyan tələbələrə üstünlük veriləcəyi yazılmışdı. Məncə, həmin ərəfədə beynəlxalq münasibətlərin magistr pilləsində müraciət etmə ərəfəsində idim. Yəni ki, hələ qəbul olmamışdım. Amma mən CV göndərərkən öz magistr pilləmi beynəlxalq münasibətlər olaraq qeyd elədim. Çünki əmin idim qəbul olacağıma. İntervyudan keçmişdim beynəlxalq münasibətlərin magistr intervyusundan və yaxşı keçmişdi. Düşünürdüm ki, 90% qəbul olacağım. Ki, AZDR 50% belə qəbul olacağımı düşünməzkən bunu yazmağımda heç bir tərəddüd görmədim. Ona görə elə göndərdim. İntervyu hadisəm də biraz fərqli idi, çünki bizim həmin ərəfədə, intervyu ərəfəsində evdə kiçik uşaqlar var idi və mən intervyu edərkən bu uşaqlar kamerada özünü göstərmək üçün cəhd edirdilər. Sağ olsunlar, bunu çox xoş qarşıladılar intervyudə olduğum insanlar. Heç bir problem çıxmadı, yəni əngəl çıxmadı. Nəticəni nə vaxt öyrəndim açıqcası tam xatırlamıram, çünki həmin ərəfələrdə çox həyəcanlı olduğum üçün tarixlər yadımda deyil. Amma bir şəkildə müsbət cavab alandan sonra ora getmək çox xoş oldu. Beynəlxalq münasibətlərdə yeni olduğum üçün insan əvvəlcə gərək qərar versin, hədəf qoysun ki, mən gedib bu işlərdə özümü daha diqqətimi toplayacağım, o sahədə təcrübə yığacağım, amma filologiya məzunu olaraq beynəlxalq münasibətlərə ilk başlamış biri olaraq orada nə alacağım açıqcası tam açıq idim. Hər şeyə açıq idim, yəni hər qapıya nə öyrənsəm mənim üçün kar idi. Onun üçün girmədiyim konferans, girmədiyim seminar, qulaq asmadığım lider, tanışmaq üçün cəhd eləmədiyim insan qalmadı. Bu mənim üçün əslində yolumu çizməyimə də, yolumu, istiqamətimi belirləməyimə də çox yaxşı oldu. Girdim konferanslardan sonra mən başa düşdüm ki, mən əslində çevrə politikası çalışmaq istəyirəmmiş. Bunu da oradakı seminarlara girərək, oradakı statistikalar, günümüzdəki çevrə problemlərinin bu qədər belirgin olması mənim o qədər diqqətimi cəzb elədi ki, Türkiyə qayıdar-qayıtmaz artıq magistratura tezimin başlığı bilə mənim beynimdə oturmuşdu ki, mən nə yazacağım orada. Yəni, bu çox önəmli bir şeydir. İnsan nə üçün oxuduğunu, hədəfini, harada olacağını, hədəf bəllidirsə, insanın gedəcəyi yolda tam bəlli olur. Ona görə parlament mənə bütün pəncərələrimi açdı və mən o pəncərələrdən ən çox haranı yaxşı görürəmsə, oraya yönəldim. Bu, mənim üçün çevrə politikasıydı. Başqa bir ölkənin belə bir inisiyativi belə yoxdur ki, tələbələrini siyasi cəhətdən icazə verilməyən bir ortama soxsun, orada staj təcrübə proqramı keçsin. Mən bunu açıqcası elanı görürəm Azərbaycan. Azərbaycanın bir tələbə platformu var və mən xəbərim yox. Və bu bizi Avropa Parlamentinə aparır. Yuxa kimi bir şey idi. Ona görə də müraciət eləyəndə olmaz, amma eləyim dedim, müraciət elədim. Sonra baxdım ki, əslində çox adamın xəbəri yoxdur, yəni qəbul olmaq şansım daha çoxdur. Bu mənim üçün bir müsbət idi.